Alimlərdən bir nəfərin gözəl bir nəsihətini dinlədim. İstədim ki, onu da sizlərə çatdırım. Həqiqətən də bu mömin üçün, Allahı sevən üçün çox önəmlidir. Nə qədər də problemlərin olsa da, heç zamandır Quran-ı Kərimdən uzaq durma. Quran-ı Kərimdən ayrı düşmə. Nə qədər problemlərin olsa, nə qədər sıxıntıların olsa, nə qədər başın qarışsa da, heç olmasa gündə bir səhifə də olsa Quran-ı Kərim oxu. Çünki Quran-ı Kərim bütün xoşbəxtliyin qaynağıdır. Quran-ı Kərim oxumaq bütün sevincin qaynağıdır. Qəlb sıxıntısı, xəstəlikləri, insanı hər bir çətini aradan qalxır bununla. Çünki sən bütün səadətin, bütün xoşbəxtliyin qaynağı olan Allah-u Teala'nın vəhyini oxuyursan. Necə ola bilər ki, müsəlman bundan uzaq dursun? Nəinki oxumaq, hətta görürsən ki, aylarla yadına düşməsin və yaxud da ki, bunu deyirəm də bəzilərinə də dərs olsun. Yəni, bəlkə də bəzi müsəlmanlar var ki, hələ də Quran-ı Kərimi oxumağı öyrənməyiblər. Nəinki Quran-ı Kərimdən uzaq durmaq, Quran-ı Kərimi oxumağı öyrənməyiblər. Necə ola bilər ki, bu müsəlman dünyadan köçsün, Allah dərgahına getsin, amma o Allahın kitabını oxuya bilməyib üzündən. Çünki Quran-ı Kərimi endiyi kimi oxumaq insana sevinç gətirir. Alimlərdən birisi deyir ki, məşhur alimlərdən birisi deyir ki, nə qədər Quran-ı Kərimi çox oxudumsa, o qədər Allah-u Teala mənə xeyir qapılarını çox açdı. Əgər sənin sıxıntın, xəstəliyin, sənə inən bəralar, müsibətlər, kədər, qəm, qüssə, işində çətinliyir, həyatında çətinliyir, aradan qalxmağını istəyirsənsə, Quran-ı Kərimi çox oxu. Elə bütün bunların bu şəfaa qapmaq, sıxıntıdan uzaq düşmək, sıxıntılardan xilas olmaq, qəlb rahatlığı, sevinç, xoşbəxtliyin hamısının açarı Quran-ı Kərim oxumaqdadır. Ona görə də deyir ki, alimlərdən biz nəsihətində nə qədər də işin olsa, nə qədər də problemlərin olsa, desən ki, mənim vaxtım yoxdur, heç olmasa gündə bir səhifə belə Quran-ı Kərimi oxu. Müsəlman deyil, bir səhifə belə mütləq oxumalıdır. Mümkün deyil ki, müsəlman bunu tərk etsin. Heç olmasa çatmırsansa, bacarmırsansa, bir səhifə gündə. Amma görürsən, bugünkü zamanımızda əfsuslar olsun, müsəlmanların çoxu tənbəl. Quran-ı Kərimi nəyin ki oxumaq, heç oxumağı öyrənmirlər, heç öyrənmək də istəmirlər. Çox böyük xeyirdən məhrum olurlar. Əgər qəlbinin rahat olmağını istəyirsənsə, dünya sıxıntıları aradan qalxmağını istəyirsənsə, problemlərinin rahatlaşmağını istəyirsənsə, şəfaq tapmaq istəyirsənsə, ailəndə hüzurun olmasını istəyirsənsə, sıxıntıdan, kədərdən uzaq olmağını istəyirsənsə, Quran-ı Kərimi çox oxu. Heç olmasa gündə bir səhifə belə oxu. Bu özümə və qardaşlarımıza nəsihət idi. Rəbbimiz bizləri Quran-ı Kərimdən uzaq düşürməsin. Amin.